Bu dəfə xanəndə sahib İbrahimovun evindəyik. Sizi bir əzizim kimi, qonaq kimi dəvət elədim, amma çəkilişə yox. Məlim varlı insandır, yoxsa necə? Kimlərinsə böyük villalarını gedib orada çəkiliş eləyib, bunu göstərmirəm, mənimdir. Sahib İbrahimovu mətbəxtdə görməyənlər. Mən hər zaman yemək içməmə fikir verən adamım. Sazda ifasını izləməyənlər. Ailə üzvlərindən xəbərsiz olanlar. Sahib klinik ölüm keçiribdi. Evdə arvad nə dedi, kişi deyir başda. Ekranlara daha yaxın əyləşin. Bu bazar saat 20:00-da.